Özel tubda bu hafta. İnanılacak. Tikanlayacak. Ayan baba kişiyi var. Kalma kal hele, bu nedir? Bu nedir? Ve jurnalist Zehra Ahmedova. Hiç kim bu qadağanı koya bilmez. Heç bir müğənnis. Show business'ın altını üstüne getirecekler. Mən elə danıcı olup ayağımı bastığına susam. Diyecekler. Kurban olmadım, sen cevap ver. Gülecekler. Cevap ver. Özel tub Space'de. Buralar bizden söylüyor. Birazdan. Ne yaman hevesliymiş ama mermin aparıcı olmalı. Susi sponsor. Depavit, D3 vitamini. Salam, mən Kozi. Efirdə özəl tubdur. Salamlayırıq hər kəsi. Bugün Space TV-də özəl medianın özəl tubunda növbəti qonaqlar bizik. Mən Ayan Babakişiyeva. Və mən Zəhra Əhmədova. Bugün biz burada çalışacağız, çok maraqlı vaxt geçirdik ve tamaşaçılara da çok güzel bir veriliş təqdim edelim. Çünkü bize böyle bir öhdəlik verilibdir bugün. Ne edicek? İnanılacak. Tikanlayacak. Esas odur, biz dalaşmayacağız. Güman edirəm. Güman edirəm ki dalaşmayacak. Mümkün değil bu. Maraqlanlar baş verəcək. Başlayırıq zərfləri seçməyə. Kim seçir? Ya, sen seç. Ben sana çok güvenirəm. Hiç güven. Yo yo öyle deme. Sığortalamışam özümü. Bu kadar yakın rəfiqə, bu kadar ünlü jurnalist və... Ümid eləyirəm. Arxamda dayan. Arxamda dayan. Sən seç. Yaxşı, seçirəm. Ya Allah. Kim yıxılır, kim düşür? Sən birinci özüm olacaq. Da-da-da-dam. Oxuyum. Nadir Qafarzadədən sonra Ayan kiminlə duet oxusun? Bu qədər daha tez gözləmirdim. Odur, sağ. Bəli, sağ budur. Deyirəm variantları. Xəyyam Nisanovla. Kazımcanla. Ya da ki Miri Yusif'lə. Nadir Qafarzadədən sonra. Gel biraz belə deyək də, mənə biraz dəstək ol. Düşünürəm ki, Nadir Qafarzadədən öncə sən bilirsən, Ədalət Şükürovla Respublikanın əməkdar artisti ilə duetim var idi və mənə də çox uğur gətirmişdi. Və ondan sonra Ayazla, o da bir proyekt üçün olmuşdu və Əhməd Mustafayevlə. Və Nadir Qafarzadə mənim üçün və Nadir üçün də düşünürəm ki, bizim ikimiz üçün çox böyük uğur, şans və sevgi ilə qarşılanacaq bir duet oldu. Əvvələ şükür olamak istiyorsun sonra. Küsmədiyi neyinirsən sən? Küsməmişik. Küsmüşdüz. Yox, küsməmişik. Sən bilirsən ki, orada bəzi nüanslar var ki, və bəzi münasibətlər var. Bəzi tərəflər seçiləcəkdi. Məsələn, o öz addımını atdı. Yenə də mənim ona böyük hörmətim var. Yenə də sonsuz sevgim var. Sənətini, musiqilərini, ifalarını sevərək dinləyirəm. Amma düz deyirsən. Yəni, münasibət yoxdur. Hansını seçəm? Mən deyim. Sən nə deyirsən? Kazımcanla yox. İstəmirəm oxuma. Niyə də Kazımcanı tanımıram? Kim? Tanımıram. Ya, tanıyarım. Sonra Miri Yusif'lə yaraşdırmıram. Sonraki kim? Yaxşı da. Xəyyam Nisanov məncə. Seçirsən.
maraqlı ola bilər. Bence ümumiyyətlə, oradakı variantlarda, məsələn, mən düşünərdim, yəni seçimlərimi edə bilərəm, yəqin ki. Xəyyam düşünürsənsə, demək bu sənin, belə deyək də, hər zaman mənə DJ-lərin, radio DJ-lərin, aparıcıların və jurnalistlərin fikri çox önəmli olubdur. Əgər sən bunu görürsənsə, düşünürəm ki, haradasa bir effekt verə bilər. Amma mən Çingiz Mustafayev. Bu mənim üçün maraqlı bir proyekt olardı. Və çox maraqlı bir o yoxdur duet alınardı. O yoxdur. O yoxdur. Mən variantımı deyirəm, nə variantımı deyirəm. Burada Xəyyam deyirsənsə... Məncə Xəyyam. Nələr baş veriyor Bihtar? Olsun. Olsun. Olsun, razılaşıram. Davam edirik. Hələ birinci sual idi, bu qədər həyəcan, mandraj, stres, çox belə. Keçirik növbəti zərfi, özüm seçirəm zərfi. Buyur, bu dəfə seç. Əziz Rəfiqə. Bu nədir? Bu nə deməkdir? Hansı müğənni ilə münasibətin yoxdur? Mir Yusif ilə, Rauf ilə. Hamısı ilə münasibətim yaxşıdır. Bu sualların hamısı mənədir də, yəqin ki. Sənədir də, mənədir. Sənə mən sual verirəm. Mən jurnalistəm, hamı ilə münasibətim var. İkimizlə əlaqəlidir. Mən düşünürəm ki, ikimizlə əlaqəlidir. Mən öz tərəfimdən cavab verəcəm. Sən də öz tərəfindən cavab verərsən. Çünki elə məqalələr, elə xəbərlər olur ki, bilirəm ki, düşman... Ampluasına qədər gəlib çata bilirik də. Olur, elə şeylər çox olur. Hə, mən də düşünürəm. Mən öz tərəfindən deyim, öz cavabımı verim. Mir Yusif ilə heç bir yerdə qarşılaşmamışam. Qarşılaşsam təbii ki, salam, salam. Rauf, bu hansı Raufdan söhbət gedir? Mənfi 40 dərəcə məncə. Hə, Raufla da heç bir yerdə qarşılaşmamışıq, nə efirdə, nə hansısa bir proqramda. Ona görə də deyirəm ki, hər kəsə münasibətim yaxşıdır. Mən də belə bir jurnalist kimi heç vaxt şəxsi, necə deyim, yəni realda bir münasibətim yoxdur. Nəsə lazım olanda əməkdaşlarımız və yaxud da özüm soruşmuşam və Raufla ümumiyyətlə heç bir əlaqə, münasibətim yoxdur və hey, ondan yazmıram demək olar ki. Niyə? Tanışdığım yoxdur. Tanış olmaq lazımdır məqamı yazmaq üçün. Necə bir ki, maraqlı deyil mənə. Maraqlı deyil mənə. Reyting verir. Və mənim oxucuma da maraqlı deyil. Ha, yəni ki, maraqlıdır. Məsələn, mənsini çıxmaq şəhərdir. Adın çəkmiyor, çəkmiyor. Çıxsa bir yerdə deyəcəm. Yaxşı, amma düzünü dinə, sənə bir sual verəcəm. De. Xayiş edirəm, tam sənini bilirəm ki, sən heç bir sualdan yayınan insan deyilsən. Hansı müğənni ilə, hansı xəbərinə görə deyək belə ki, əvvəl normal olub, demirəm belə dostun olub, yaxın olmuşsunuz, normal olub, amma konkret münasibət kəsilib və o həddə çatıb ki, belə də qırğın qiyamət. Heç bir müğənni ilə olmayıb, doğrudan olmayıb. Olmayıb. Kimlənsə belə ola bilər, kimsə nəyisə bəyənməyibdir da, amma mən heç kimlən dava eləmirəm, mənə önəmli deyil o insanın məndən inciməyi və yaxud da ki, onun bir də mənə müsahibə verməməyi, çünki Necə deyim, yanımda ayandısa, bugün ayan mənə açıqlama verməsə, mən heç vaxtı geriləməyəcəm. Yəni, o qədər yazılacaq mövzular var ki, kim olsa, kim gəlsə də, kim getsə də mənim ritmim dəyişməyəcək. Çünki hər zaman mən həmişə deyirəm ki, ümumiyyətlə, xəbər saytları olsun, onların da reklama ehtiyacı var, müğənnilərin də hər zaman efirə, jurnalistlərə, çünki ortaq məxrəcə hər zaman qarşılıqlı gəlirik. Növbəti zərfimizə keçəcək. Cavabı seçmədik. Cavabı sən seçmədin. Mən seçdim, hamı ilə münasibətim normaldır, yaxşıdır. Mənim heç bir variant olsa seçərdim, amma ikisindən birini də seçmədiyinə görə olsun hamı ilə münasibətim yaxşıdır. Qatılıram sənə. Oxlaqaca gəldik. Gəldik. Şükür. Gəldik, sən onu götür görək başımıza nə gəlir.
hansı gəzəl biraz mübarək olsun. Gəlin biraz aşağı hissədən seçək. Sən tərəfdə çoxdur, gəl oradan seçək. Burcunu böldür böyle gözləyəcək. Sən də bu tərəfdə nə çıxarsan? Yaxşı, okey, xarşı. Məncə bunlar qalma-qalı sallarsan tək olurdu. Mənə qalma-qalı sallar. Valla, olanı deyirəm. Aparıcı olsaydım, hamını bir-birinə vurardım. Gəl. Şov biznesdə nə çatışmır? Səmimiyyət, yaxşı mahnı, əsil ulduz. Məncə üçün çatışmır. Məncə də. Bilirsən niyə? Ümumiyyətlə, şov biznesdə şov deyilən bir şey yox. Artıq yoxdur. Yoxdur. Səmimiyyət də yoxdur. Səmimiyyət burada nə gözləyirsən? Hansı səmimiyyəti gözləyirsən? Səmimiyyət ümumiyyətlə gözləmirəm mən. Bu yaxınlarda Sevda Yahyayevanın toy oldu da. Bu gəlir buradan görüşür, o gedir arxada. Üzünü çevirəndə mən də onun fərqinə vardım. Doğrudan da çox şeylər gördüm. Amma bir nüans var idi ki, xeyli müddət idi. Pandemiyanı da qoyaq bir kənara. Doğrudan da böyük masştabda şov biznes əhlindən nə heç kim belə deyək də ərə getmirdi, evlənmirdi. Yəni mən öz pakaleniyamı deyirəm. Yəni bizim sferada, bizim estrada tərəfindən çox maraqlı toy keçdi, amma qeyri-səmimiyyəti gördüm. O baxışları gördüm. O baxışların fərqinə vardım. Amma yenə də deyirəm ki, o bu hava yox idi Zəhra. Yox idi, məncə yox idi. Heç yox idi, bilirsən necə? Biz məsələn səhniyə gəldiyimiz dönəmləri yada salırım. Mən həyəcanla məsələn gözləyirdim ki, dəvət etdiyim müğənnilər gələcək, Aykun Kasımova, Faiq Ağayev və onların Natavan mənə nə dərəcədə... Mən bildiyimə qədər dəvət olunmuşdu Natavan Həbibi ilə Aykun Kasımova, amma gəlməmişdilər. Aykun Kasımovanı bilirəm ki, dəvət olunmuşdu. Natavan Həbibi ilə dəvət olunmuşdu. Tolik, o da gəlməmişdi. Vaxtı ilə məsələn... Birlikdə işləyirlər. Birlikdə çalışmışdılar. Hətta ilk görüntüləri, gəlin görüntüləri də Tolikin efirində olmuşdu. Amma çoxlu suallar baş verdi, o suallara da hələ cavab yoxdur, hələ də cavab yoxdur. Mən deyək. Ney, niyə biz cavab verir? Variantımız. Aha. Üçün də seçə bilərdik. Baxın variantlaram. Səmimiyyət, yaxşı mahnı, əsil ulduz. Məncə əsil ulduz var, Zəhra. Var, yəni əsil ulduzlarımız bizim cəmiyyət üçün var. Bizim, bəli, bizim tamaşaçı üçün, bizim cəmiyyət üçün var. Röya. Aygün Kazımova. Aygün Kazımova, bəli, var. Maraqlı ifaçılar çoxdur, amma yenə də... Yaxşı mahnı da. Niyə biz sayanda? Bax, mənə çox maraqlıdır ki, məsələn, müğənni olsun, fərq eləməz, aparıcı olsun, jurnalist olsun. Müğənniləri sayanda ikili. İki. Röya, Aygün Kazımova. Gəlmir arxası, üçüncü yoxdur. Nə eləyim mən? Nə eləyim ki? Çünki var da, məsələn, indi biz də varıq bu camiyada, biz də varıq. Məsələn, Günay var, Sevda var, mən varam. Düşünürük ki, nəsə eləmək lazımdır. Amma nə eləmək lazımdır, yenə deyirəm. Şov yoxdur, heç nə tıq yoxdur, hərəkət yoxdur. Yoxdur müğənni, biri Ayan Babakişiyeva. Bir şov eləsən, olmaz. Yəni, bu boşluğu doldur. Onu bu özəl tubdan sonra fikirləşmək lazımdır. Kazım, sən də mənim fikirlərinin önəmində, ona görə də məsələn bir maraq, artıq o an mən də amplamdan çıxmalıyam. Deyərik məsəl üçün Aygün Kazımova, Röya Ayxan və Ayan Babakişiyeva. İnşallah, Ayxan. Tünzəli Ağayeva, unutdum. Unutdum. Tünzəli Ağayeva son vaxtlar möhtəşəmdir. Tünzəli Ağayeva, ümumiyyətlə o gün deyirik Sevda Yahyayevanın o məclisdə. Nəinki orada, başqa məclislərdə də görürəm mən onu. Sadəcə bilirsiniz nə eləyir? Dağıdır çıxır da. Həm obrazı ilə, həm ifası ilə. Qeyimləri ilə. Yəni, Tünzəli Ağayevanı unutmuram, unutmayacam da. Son zamanlarda çox sevirəm, çox bəyənirəm və çox da dinləyirəm. Aha. Variantımızı seçək. Səmimiyyət və yaxşı mahnı deyirəm. İkisini seçə bilmirik, hə? Birini seçmək, onda səmimiyyət. Səmimiyyət yoxdur. Səmimiyyət yoxdur, razılaşıq yoxdur. İndi istəyirəm sizə verilişimizin xüsusi sponsorundan danışım. Depavit D3 vitamini. Günəş vitamin D-nin təbii mənbəyidir. Qış və yaz mövsümü hər iki nəfərdən birində D vitamini çatışmazlığına rast gəlinir. D vitamini sümük və oynaqların sağlamlığını təmin edir. İmmuniteti gücləndirir. Güclü immunitet isə orqanizmin infeksiyalara müqavimətini artırır. Depavit qidanı vitamin D ilə zənginləşdirmək üçün istifadə olunan qida əlavəsidir. Hər gün bir tablet və ya 7-8 damla Depavit
Depavit günəşi bizə daha yaxın edir. Depavit, qoy həmişə günəş olsun. Apteklərdən soruşun. Seçirəm. Seç. Seçirəm. Ay Allah, bir dənə qırğınlı sual olsun. Millət də bizdən danışsın. Oh, mənə aytdı. Selena müğənni olmaq istəsəm. İcazə vermərəm. Özü seçsə yox demərəm. Özüm şəxsən prodüser olacağım. Mən düşünmədən cavab verirəm və düşünürəm ki, böyük danışmaq kimi çıxmasın, heç vaxt icazə vermirəm. Mən də sənə qatılıram, heç vaxt icazə vermirəm. Ona görə ki, icazə vermirəm, bu sənətdə özüm varam. Bu sənətin çətinliyini bilirəm, bayaq dediyi səmimiyyət yoxdur. Qeyri-səmimiliyini bilirəm və nə qədər nankör sənət olduğunu bilirəm. Dördüncü versiyam da var, onu dilə gətirməkdən qorxuram. Adı çox ağırdır, ümumiyyətlə, müğənnilik sənətinin. Bəlkə də sən mənim başa düşürsən nə demək istəyirəm. Atdığın hər addımda sənin ancaq səhvin axtarırlar. Bu, məhz bu ölkədə belədir, Azərbaycandadır bu. Səndə ancaq səhv axtarılır. Başqa müğənnilər, bax belə, gedək xarici ulduzlara, heç uzağa getməyək Rusiya show biznesinə, Türkiyəyə. Qardaş, heç nə axtarmırsınız, nə axtarırsınız, bizdə axtarırsınız o səhvi. Niyə bizdə, niyə özünüzün müğənnisində? Bu mənə çatmır, ona görə də düşünmədən cavab verirəm, icazə vermərəm heç vaxt. Qatılıram. Mən də düşünürəm ki, burada artıq gəlirik. Neçənci zərfdir? Biz hansını açmalıyıq da biz? Hə, bəli, bəli, bəli. Biraz ortada. Çayımdan bir yudum alayım. Aha. Qalma-qalma sualdır. Elə də yox. Yaxşı sual. Sən sənə verə. Bu mahnılardan hansını oxumaq istərdim? Röya sənə görə, Nadir Qafarzadə sən ürəksən ürək, öz mahnılarıma nə olur ki? Bu üçüncü cavabı mənim yerimə məni çox yaxşı tanıyan adam verir. İlkəzəm. Demək belə, üçüncü variantı seçirəm. Seç. Öz mahnılarıma nə olub ki? Amma Röyanın da bəzi mahnıları var ki, çox sevirəm, dinləyirəm və düşünürəm ki, Röyanın repertuarında olan mahnıları düşünürəm ki, kim oxusa effekt verməyəcək. Röyanın səsinə uyğun yazılır və çünki çox xoşadım, oxuyur. Röyanın səsinə uyğunu keçirəm bir kənara, bilirəm ki, artıq o səs sevilib, qəbul olunub. Hər kəs, onu sevən hər kəs mənimsiyib onun səsini. Mən onu oxusam, yenə deyirəm, onlar məndə səhv axtaracaq. Öyle müğənnilər var, oxumuşam. İradə İbrahimovanın mahnısını ifa etmişəm, Nazımı çəkən tapılar, Ağaddaş Ağayevin repertuarına mən müraciət etmişəm. Etmişəm, amma Nürəyəyə toxunmaram. Nadirin bəzi mahnıları var ki, məsələn, gözüm var o mahnıda, amma düşünürəm ki, yenə Nadir onu daha gözəl oxuyubdur. Ondan sonra heç kim ifa bir dənə sual verim sənə. Yaxşı, deyirik Röyanı bütün mahnıları sevilir. Bəs niyə axır vaxtı oxuduğu mahnıların heç biri yadda qalmır? Qurban olmanı özüm cavab ver. Cavab ver. Ona özüm cavab ver. Mən burada sənin qonağın deyiləm, burada səndən bir yerdə yazılıb yapardım. Sənə görə, neçə il əvvəlki mahnıdır? Niyə yazılmıyıb Röyanın bir il əvvəl oxuduğum mən bir söz deyim. Röyanın ən son, hərə öz sevdiyini çağırsın. Çağırır. Hərə öz sevdiyini çağırsın. Mənim üçün o mahnı daha tutarlı oldu. Amma nəsə elə bil ki, gözdən, elə bil mənim mahnım idi, elə fikirləşirəm. Daha çox elə bil uğur qazanmalı idi də o mahnı. Qazanmır. Bunun səbəbi deyil. Məncə müğənnilərin əksəriyyətində bu aralar elədir. Bu aralar yox, son 3 ildir. Ha, 3 ildir belədir. Heç bir mahnı sənə görə olmur və yaxud da başqa məşhur mahnılar olmur. Səninəm olmur. Aygün Kazımovanın məsəl üçün tənha qadın olmur. Yox, doğrudur. Niyə belədir səncə?
Mən məsələn elə deyirəm ki, yazmır. Zəhra, məsələn mən elə fikirləşirəm ki, mən elə düşünürəm ki, məndə nəsə də mahnını çıxardırıq, fikirləşirəm ki, çox baxıram, çönürəm məsələn, baxıram ki, hə son zamanlar bu yəni ən belə sözünü demiş müğənnilərdə belə bu durğunluq var. İnşallah bu durğunluqdan pandemiya bitdikdən sonra çıxar. Pandemiya bitdi, amma yenə də çıxa bilmir. Hansını seçdik? Öz mahnılarıma nə olub ki? Olub. Səncə? Məncə də. Öz mahnılarıma nə olub ki? Oxuyanım, yeni mahnı oxuyaram. Niyə oxunmuş mahnını oxuyam? Bir gülüşün satır məni, qəlbimi yatır məni. Ya bir yolluq məni anla, ya bir yolluq bitir məni. Bir gülüşün satır məni, qəlbimi yatır məni. Ya bir yolluq məni anla, ya bir yolluq bitir məni. Axırıncı o soxunmuş mahnıydı İradə İbrahimovanın, amma yenə deyirəm ki, öz mahnılarım, öz ifalarım növbəti zərfə keçirəm. Gəldik. Özəl medianın, özəl zərfinin, özəl zərfinin içindəki. Kimin səhnəyə qayıtmasını istərdiniz? Aha. Necə maraqlı sualdır və bu sənin zərfinin suallarının bir cavabıdır. Dedim öz mahnılarıma nə olub ki? Amma növbəti bizim proyektimiz. Aha. Kimin səhnəyə qayıtmasını istərdiniz? Ella, Şeyla, Ruhi Əliyeva. Mən Ellanı deyirəm. Şeyla qayıdır mən biləm. Bu yaxınlarda çıxmışdı. Şeyla, sev ürəyin boyunca, sev qorxma, sev doyunca. Aha, o qayıdır. Ruhi Əliyeva yox. Məncə də Ella qayıtsın. Növbəti proyektim Ella ilə bağlı olacaq bu, və bu çox möhtəşəm bir aha, nə proyekt olacaq. Sənə sonra deyərəm, amma sənə deyirəm. Amma yazma. Amma yazma, hə, çox. Həm də bu doğrudan da mənim üçün çox belə deyək də, özəl bir yanaşma olacaq. Və düşünürəm ki, Ella'nın da çox xoşuna gələcək. Mən Ella deyirəm, sən də Ella deyirsən. Ella deyirəm, amma biraz da layihədən duet olacaq, yoxsa necə? Biraz sir qalsın da. Mən Ella'nı istəyirəm, doğrudan da. Çünki o xanım, belə deyək də, bir yeni bir görüntü halı gətirmişdi. Yeni bir sanki... Bəs onu o qayıdır deyə seçmədin ki? Yox. Haqsızlıq olmadı ki? Yox, artıq hazır deyə hər şey. Yox, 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 valla yox. Çünki doğrudan da mənim üçün Ella, mən desəm ki, uşaqlıq, biraz elə bil ki, onu qocaltmış və yaşlandırmış bir halına gətirirəm. O hər zaman mənim üçün gəncdir bir obraz olaraq. Amma yadımda da o qalıb axı. Şeyla, bəli, Şeyla. Məsələn, Ruhi, Ruhinin xanım İsmail qızı ilə işlədiyinə görə bir mahnısı var idi. Sevdim, səni elə sevdim. O da effekt vermişdi, amma ondan sonra bilmirəm, mən Ruhini daha çox elə öz durduğu yerdə daha çox sevirəm. Şeyla qayıdır, ona görə seçmirəm. Ella da qayıtsa pis olmaz. Mənim üçün də pis olmaz. Ela pela e pela. Qalmaqal elə, bu nədir? Bu nədir? Suallar qalmaqal deyil. Qalmaqalı niyə deyil? Mən deyirdim, gələcəm bura, hazırlaşacam, maraqlı-maraqlı suallar verəcəm, özüm də cavabını verəcəm. Bu mənə aiddir. Məndən yazma deyən müğənnilər olub. Əlbəttə olub, bizim saytda hamı görünmək istəyir, desələr də yazırıq. Desələr də yazırıq. Heç kim bu qadağanı qoya bilməz, heç bir müğənnilər. Çünki pressa elə bir şeydir ki, sərhəd qorulan bir yer deyil. Qadağa bir halda ola bilər ki, gedirlər məhkəməyə, oradan kağız çıxartdırırlar. Olub elə bir şey. Olmur, heç vaxt. Kim eləyər onu Azərbaycanda? Ya, elə bilə olmuşdu. Olmamışdı. O olmamışdı o yox, xəbər. Heç vaxt olmayıb. Heç vaxt elə bir şey olmur. O da ya zəng vurub deyirlər, bir də məndən yazmayın, mən də deyirəm ki, yazacaq. Sən mən o qadağanı qoya bilməzsən. Bəli, çünki Jolte Pressa deyilən bir şey var. Ümumiyyətlə, bilirəm ki, azaddır. Amma təbii ki, onun
çerçeveleri. Şəxsi, özel çerçeveleri var. Çünkü bu bizim insani keyfiyyatlarımıza da sığışmaz, vicdanımıza yaraşmaz. Mən elə düşünürəm. Eğer bu bizim özel hayatımızda, şəxsi hayatımızda, övladımıza, valideynimizə bir xələl gətirirsə, siz de bizi başa düşürsünüz. Aha, o öz yerində, ama kimdənsə yazıb yazmamağa biz qərar veririk, onlar yox. Ne qəşəng cavab verdin. Yazı. Məndən yazanda çox qazamaz mı, qurban olun. Sən bilirsən. Mən özünüzünküyəm. Hə, özünüzünküdür. Ama bu yaxınlarda xərab, o nədir, o başdı. Ne deyirdim, elə qəşəng başlıq hazırlayacaqsan, samballı samballı gələcəm. Ondan samballı başdı. Götürdü hamı, məni yıxdı, sürdü. Bu bunun deyir, əməliyyat olunmuş halıdır. Dünən oturub komentləri oxumuşam. Bizi nə günə qoymuşdular o videoda. Sən kimi oxşayırdın, ama düzün de ne, kimi oxşatdın? Mənə dedilər, Aysun, dedilər, Aysun çox abırlı həyalı giyir. Çox abırlı. Çox. Keçirəm növbəti zərfə. Aa, mən burada büyük qırğın qiyamət gözləyirəm. Aha. Mənim. Burada mən niyə yoxam, başa düşmədim. Ama düzün deyəcəksən. Sən Allah dizin deneni, kalmaqal öyle, kalmaqal. Yoxdur. Saytlarda en çok kimin haberi okunur? Kimin haberi okunur? Deyicam, de. Rüya? Yox, okunmur. Pervin Abiyeva? Okunmur. Aygün Kazılova? Okunmur. Yani adlarına göre gündemde olabilirler. Bizim için çok böyle, necə deyim, çok istediğimiz insanlar olabilirler, hörmət etdiyimiz insanlar olabilirler, ama heç biri okunmur. Oxunur. Yaxşı, kimi xəbər oxunur? Oxunur Şəbnəm Tovuzlu. Gerçəyi deyirəm. Həqiqətən gerçəyi deyirəm. Damladan yazarıqsa Damla. Yəni bunlar daha çox oxunur. Yazarıqsa, bugün. O nə deməkdir yazarıqsa? Yəni çox vaxt yazmırıq. Yox, çox vaxt yazmırıq. Nə vaxtsa yazarıqsa oxunur. Amma həqiqətən oxunur bunlar. O birileri de deyə bilərəm, ama onlar bize sayt uyğun değil, biz bir çox insanlardan yazmırıq. Yani siz bankını kullanıyorsunuz. Aha, bizde bəzi çerçiveler var. Çünkü o çerçeveleri koruyuruz. Bəli, biz özümüzü koyuruq o çerçeveleri. Belə deyim, Pervin abi ve sosial şəbəkədə çox müzakirə oluna bilər, ama saytda oxunmur. Ona göre de belə deyək de, sən deyirsən ki, bu zərfin içindeki müğənnilərin heç biri oxunan deyil. Təəssüf edirəm, çox təəssüf edirəm doğrudan. Artıq belə deyək, məğlubiyyət hissləri bürüyür məni. Ona görə də heç birini seçmədik. Seçməsək olar yəqin ki. Haqsızlıq olar üçündən birini seçdi. Seçməliyik ama. Rüya, Mərvin Abuyeva. Onların hamısından Aygün Kazımova. Bəli, çünki bəzən Aygün Kazımovanın elə bir xəbəri olur ki, o həqiqətən də oxunur. Bu ərəfələrdə. Yəni elə deyirsənsə, çünki orada sən varsan. Aha, mən bilirəm. Mən burada heç bir, yəni ki, belə deyək də, tərəddüd etmədən razılaşıram səninlə nəyə görə? Çünki bu artıq sizin əlinizdədir. Bunu daha çox siz yaxşı bilirsiniz. Bir də onu deyim ki, yeganə müğənnidir ki, hətta çıxartdığı klipin mahnının xəbəri belə, yəni o birisi qalmaqallı xəbərlərdən daha çox oxunur. Aygün Kazımova. Ayrıca Aygün klip xəbəri, mahnı xəbəri heç vaxt oxunmur. Yəni heç onların min baxış gələndə sevinirik ki, bunlar min baxış gəlir. Sən necə də çətinsən, de, həmişə mənimsən, de, yaşama səbəbi. Susi sponsor de Pavit de 3 vitamini. Devam edirik. Space TV'de özel topdayıq. Xəbərim yox da, sən demə qalmaqalının içindəyik. Xəbərim yox deyirsən. Elə bilmə evdə oturub çatdırdıq səni. Qalmaqal istəyir. Yatanda sahib. Ne deseler deyicam, ha, ben katlandıralım. Ben demedim. Ben demedim. Ya sen, ya. Öyle belə belə elirdin ki de. Sen danış. Yok, sen efir başlayanda ne dedin? Dedin, sen danış, ben dalına devam edeceğim. Ben evet danıştım, ayağımı bastığına sus da. Susmur, kız susmak. Ürəkli ol, ürəkli ol. Ürəkli ya. Üzür istəməyə de niyetim yoktu, ben neyləmişim. Ben özür istəyirəm. Ben kalırım, ben Allah. Gəlir. Bax,
değil. Bir şey çıktı. Show biznesin en yadda kalan kalmaqalı. İlhamə Quliyeva, Flora Kərimova, Aygün Kazımova, Rüya, Ayanın bütün qalmaqalları. Ayan qalmaqalı var. Sən dinlə qızı kəsərəm. Mən qalmaqalım filan yoxdur. Ya olanı deyirəm. Müğənninin qalmaqalı olar. Mənim kimə sözüm olub? Premo yüzünə demişəm. Mənim heç kimdən qalmaqalım. Müğənninin qalmaqalı olar. Amma mənim qalmaqalım yoxdur. Mənim ancaq danışdığım mən elə düşünürəm ki, danışdığım hər birisi son zamanlar deyirəm ki, sanki Frida Kahlo'yam. Danışdığım bütün sözlər, ağıllı kəlamlar, kəlimələr bir status olaraq paylaşılır. Bunu doğrudan da məni sevənlərə təşəkkürümü bildirirəm ki, dəyərləndirirsiniz. Sevməyənlər də heç belə becimə də deyil. Onu qalmaqal kimi düşünürsünüz sən. Hansı yadında qalıb indi kimi? İlhamə Quliyeva, Flora Kərimova, Aygün və Rüya. Hə, o üçüncü versiya mənə aid deyil. Sənə aid deyil. Məncə Aygün Kazımova ilə Rüya Ayxan. Məncə İlhamə Quliyeva ilə Flora Kərimova. Onların qalmaqalı, necə deyim, düz deyil, o belə baxanda bu gün də davam edir o qalmaqal. Bu əsl qalmaqaldır, bunu bilirsən. O bu gün də davam edir, amma o biraz qalmaqaldan əlavə mənə elə gəlir ki, kin qalıb. Şəxsi münasibət. Şəxsi münasibət. Eqolardır. Eqolardır. Amma Aygün Kazımova ilə Rüya Ayxan qalmaqalı. Amma mən sənə bir söz deyim ki, mən Aygün Kazımova ilə Rüyanın arasında qalmaqal görmürəm, bilsən niyə? Mən sırf rəqabət görürəm. Amma mən bugün onların hətta barışmaları məsələsində belə aralarında səmimiyyət görmürəm. Səmimiyyət ümumiyyətlə, mən efirin əvvəlində də dedim ki, səmimiyyət axtarma show biznesdə. Amma mən rəqabət gördüyüm üçün mən birinci versiyanı seçirəm. Bəlkə burada bizim İlhamə Quliyeva, Flora Kərimova. Bəlkə bizim burada fikir ayrılığımız olacaq. Çünki İlhamə xanım, Allah ona qəni-qəni rəhmət eləsin, düzdür. Ola bilər orada şəxsi münasibətlərin qalmaqalı ən çox ortaya çıxırdı, amma birinci versiya. Birinci versiya, amma mənə Aygün Kazımova ilə Rüya Ayxan daha belə əməlli başlı qalmaqal gəlir. Dünyadan köçüb, Flora xanımı doğrudan çox istəyirəm, Allah ona can sağlığı versin, amma bugün də ondan danışır. Biri var ki, söz qalmaqalı, bu birisi qalmaqal qalmaqal olub. Amma o dövrdə də, həmin ərəfələrdə, siz hələ çox inkişaf etməmişdiniz, texnologiya, sosial şəbəkə çox... Bir də səhər edə, o ərəfədə belə o qalmaqal necə qalmaqal olub ki, bugün də danışılır. Mən birinci versiyanı deyirəm. Birinci versiyada olub. O dövrdə hər şey bu qədər inkişaf etməmişdi, düşün, bugünə gəlib, əgər çatıbsa, əsr qalmaqal odur. Amma... Mən elə fikirəşirəm ki, birinci versiya. Yaxşı, seçirəm sənin üçün birinci versiyanı. Ay, canım ya! Düşünüyorum, aynən. Amma ikinci versiya daha qəşəyir. İkinci versiya rəqabətdir, sağlam rəqabət. Növbəti zərf. Növbəti sual. Niyə sənət xəbərləri az oxunulur? Bunun cavabını da özümüz bilmirik. Qalmaqal həmişə maraqlı olub, tamaşaçı onu istəyir. Məncə də qalmaqal həmişə maraqlı olub. Məncə də. Nə qədər də, məsələn, mənim kiminləsə qalmaqalım olsun, nə qədər də desələr belə, bezliyə nə qədər paylaşırsınız bunları da, bunları görməkdən gözümüz mazol oldu. Amma inan ki, açırsan yenə o xəbəri oxuyursun. Onu oxuyurlar, sənət oxuyurlar. Məncə də elədir. Bunu mənə gəlir ki, günahı sizdədir, bizdə deyil. Çünki tələbat onu istəyir, onu tələb edirsiniz. Növbəti seçirik. Biz seçdik. Bir siyanı biz yazmalısınız. Özəl turda onu səhv tuturuq. Efiri biz necə mənimsəmişiksə, buralar bizdən sorulur. Show biznesdə ən yadda qalan toy kimin olub? Sevdə Yahyayeva, bunu deyə bilməri, çünki toy hələ iki gün əvvəl olur. Natavan Həbibinin toyu, Elçin Cəfərovun toyu. Birində olduğum üçün mən mən də o birlərdə olmadım. Susma haqqımı kullanıyorum.
Ve her şeyi sana bırakıyorum. Aslında show biznesinde yadda kalan toy tam başka bir toy olup. O toyun hala da ses küyü var bugün de. Hazır toydu. Kamile Babayeva'nın toyu. Ne oldu şurada? O toy o kadar yadda kalandı ki. Neyden yadda kalın? O toyda bakallar göğüde oynuyorum. Stol üstü başka kimin yerde bakalım olup. Aa. Çok maraklı toy olup. Bunu ben. Bilmirdim. Yok hiç kadar. Kimin bakalı göğüde oynuyorum? Diyarım Efir'den. Dedi. Kimden başladın? Efir'de diyebilmeli. Yaxşı elə belə de görüm. Kimden de başladın? Bayağı seçebilmediklerimizden. No comment. Mənim xəbərim yoxdur. Vay. Mənim xəbərim yoxdur. Yaxşı. Elçin Cəfərovun toyu yox, yadda qalmayıb. Orada olmamışam. Natavan Həbibinin toyu yadda qalıb. Çünki ailə qurduğu şəxs də tanınmış şəxsi və hər ikisi o seçimi çox təəccübləndirdiyinə görə məncə Natavan Həbib. Və evlənəndən orada olmasam da mənim də təəccüblü gəldi və ondan bu günə qədər də ancaq ayrıldılar, barışdılar, ayrıldılar, o barışdılar. O da təəccüblü gəlirdi. O tərəfdən anlaya bilmirdim, amma yenə də deyirəm, hər zaman deyirəm, biz onların mənim bir xüsusiyyətim var, xarakterim var. Mən heç kimin, məsələn, mən sən mənimlə danışdığın yerə qədər bilə bilərəm, düzdür məzim? Düzdür. Hara qədər danışırsan, hara qədər müsaadə edirsən, ora qədər. Biz onların yanında olmamışıq. Ona görə bak, bu niyansda mən heç kimi qınaya bilmərəm. Biz heç kimin ailəsinin içində deyilik. Onlar nə yaşayır, nələr yaşayır, nələrdən keçir. Ona görə o yerdə mən heç kimi qınaya bilmərəm. Niyə barışdılar, niyə təzdən boşandılar, niyə evləndilər? Bunu özləri bilər. Çölüb deyirlər ki, sənin nəyə lazım, gözsündən məşğul ol. Necə Natavan Həbib? Yadda qaldı, məncə də. Məncə də, çünki orada dəyişikliklər çox oldu. Yəni Sevda Yahyayeva bizdən inciməz, çünki Sevda Yahyayevan toyu 2 gün əvvəl olub, biz hələ bilmirik o nə dərəcədə yadda qalır, nə dərəcədə yox. Amma düşünürəm ki, yadda qalan olsaydı, elə bir, yadda qalan olsaydı elə bir gündə bomba kimi partladardı. Amma yenə də deyirəm, xoşbəxt olsun, önəmli olan xoşbəxt olmağı da onun. Onun özün üçün gözəl yadda qalsın. Mənim üçün gözəl yadda qaldı, qalmaqalsız keçdi, sakit keçdi, maraqlı toy keçdi və uzun müddətdən sonra hamı bir araya yığışdı. Ən əsası o. Buna görə də sənə təşəkkür edirik ki, sən hər kəsi sevdiklərini öz əhatəndə topladın və biz də orada iştirak etdik. Allah sizə hər zaman xoşbəxt eləsin. İndi istəyirəm sizə verilişimizin xüsusi sponsorundan danışım. Depavit D3 vitamini. Günəş vitamin D-nin təbii mənbəyidir. Qış və yaz mövsümü hər iki nəfərdən birində D vitamini çatışmazlığına rast gəlinir. D vitamini sümük və oynaqların sağlamlığını təmin edir. İmmuniteti gücləndirir, güclü immunitet isə orqanizmin infeksiyalara müqavimətini artırır. Depavit qidanı vitamin D ilə zənginləşdirmək üçün istifadə olunan qida əlavəsidir. Hər gün bir tablet və ya 7-8 damla Depavit günəşi bizə daha yaxın edir. Depavit, qoy həmişə günəş olsun. Apteklərdən soruşun. Gəldik çatdıq son üçlüyə. Növbə mənimdir. Növbə sənindir. Gəl üçünü birlikdə seçək. Olsun, üçünü də cavablandırmalıyıq. Amma gəl birlikdə seçək. Birinci hansından başlayaq? Ortadakını seçək. Seçək. Qızıl üçlük. Son üçlük. Son üç qalmaqal. Ancaq qalmaqal dedik. Belə şey yoxdur. Nə yaman həvəs deymiş amma mənim aparıcı olmağa. Show biznesin ən sevilən cütlüyü kimdir? Zaur Günay, Gülay Kamil, Sevda və həyat yoldaşı Zakir Bey. İkinci versiyanı seçmirəm. Məncə Zaur Günay. Məncə də Zaur Günay. Gözümüz görürük də, reallıqlar var. Kimin sevildiyini. Sevda Yahyayeva ilə Zakir bəyi seçə bilmərik, çünki yenidirlər. Yenidirlər. New proyektdir, hələ hələ onlarla bağlı fikrimiz yoxdur. Gözləmə. Amma çox gözəl cütlüyüdürlər. Mən də çox bəyənirəm. Sevda çox xoşbəxt görünür buna görə. Bax, mən sənə bir söz deyim. Ümumiyyətlə, Sevda ilə tez-tez danışırıq. Biz Instagramda, DM-də danışırıq. Deyirəm ki, mən sizi görəndə bir-bir şey çıxacaq. Deyirəm, mən də ərə getmək istəyirəm. O qədər sevgi ilə baxırsınız, çox yaraşırsınız. Sevda necə sevir? Yox, sevgi dolu baxışları görməmək bütün gözlərindən axır. Allah mənə də qismət edir. Nəsə demişdim, gələcəm toyuma, əlimi bir dəfəmə bu. Mənə çək. Çəkdi. Çatdıramadım sizi.
sıram var. Gecik. Bu da ben de sızdıram var. Sıra bilmedim. Zar hanginayı seçer? Ben de zar. İki zarf kalıp. Biri senin, bir biri benim. Bir söz diyeceydim. Sadece. Sızdıram. Kalma kaldırsa de. Yo yo kalma kal de. Demirem. Seçirem. Yüreğinde saklama. Hastalanır herhalde. Ha, yo saklayayım. Yo, saklama. Yo yüreğimde sakla. Saklayayım. Eskimden bağlı. Burada özümle bağlı diye ilk istəyirəm sən cavab verəsən. Ayanı sevdirən nə oldu? Gözəlliyi, ağlı, mahnıları. Burada versiyalar yoxdur. Mənim düşündüyüm versiya. Sən düşündüyün versiyasıdır. Mənim düşündüyüm. Çox maraqlı gəldi mənə. Mənim düşündüyüm versiya şirinliyi. Səmimiyyəti. Çok yani səmimi olmasa belə onu səmimi kimi təqdim edir. O neydi? Sən mi deyil ha? Yok yani ola bilər ki nədəsə efirdə onu demək istəməzsən. Onu yani istədiyimi keçirsən. İstədiyimi demişəm. Amma elə bir şey olubdur ki məsələn bu təbii ki mənim özümlə bağlı olub. Bunu sən de gözəl bilirsən. Sadəcə bəlli bir zaman keçdiyi üçün o hadisələrin üstündən susmuşam. Susmağı şəxsi seçim. Münasibətdə gəlsə, dostlar arasında gəlsə, mən bir dostu kimi deyirəm ki, çox dost canlı olması, çox etibarlı insan olması. Hədsiz dərəcədə. Bunu sizdə hiss etdiyim üçün. Sən olmadığın yerdə belə heç kim sənin haqqında danışa bilməz. Orada ayan varsa. Çox sağ ol, Zəhra, çox sağ ol. Ümumiyyətlə, mənim xoşbəxtçiliyim birinci ondadır ki, mən birinci sizlərlə dost olmağı bacardım. Çünki əsl dostluğu göstərdiniz mənə. Buna görə xoşbəxt müğənniyəm. Hər müğənniyə nəsib olmur. Mən hər zaman deyirəm, mənim haqqımda bir xəbər yazılanda səhv, düz, fərq etməz. Bunu siz məni tanıdığınız üçün məni qoruyursunuz. Mənə elə gəlir ki, burada da şanslıyam. Bəlkə çox yerlərdə məni qorumusuz deyə qorunduğum üçün də sevilmişəm, qəbul olunmuşam. Amma o variantları seçməliyəm bir də. Hə, ayanı sevdirən nə oldu? Nə oldu? Gözəlliyi, ağlı, mahnıları. Məncə ağlı. Məncə də. Məncə ağlı. Məncə də, çünki mən demirəm ki, mən çox ağıllıyam, amma ağılsız da deyiləm. Ağıllı atdığım addımlara görə, ağıllı danışıqlarıma görə, hər zaman danışdığım fikrin və sözün arxasında durduğuma görə mənə gəlir ki, ən çox da qadınlar məni ağlıma görə çox sevir. Və ona görə də xoşbəxt qadınam ki, məni güclü qadınlar çox istəyir. Bilirlər ki, mən realistəm və reallığı deməyi çox bacarıram. Sonuncu zərfə gəldik. Gedirik də açaq. Açaq da. Ümid edirəm burada. Həyəcanlanıram. Çox həyəcanlanıram. Biraz da həyəcanlan. Aha. Düzünü denə. Əlbəttə. Sən düzləyən qızsan. Xəbəri sildirən müğənni olub, istəyib amma silməmişik. Bəli, biz hamiyə hörmətlə yanaşırıq. Elə bir hadisə olmayıb. Yəni, reaksiya var. Bəli, biz hamiyə hörmətlə yanaşırıq. Biz hamiyə hörmətsiz yanaşırıq. Reaksiyandan açıldı. Siz kimsiniz? Yox, istəyib amma silməmişik. Silmirik. Yəni, xəbəri yazırsansa, onu o qədər dəqiqləşdirib yazmalısan ki, yəni bu o insana xoş getməyə bilər, amma xəbər gerçəkdirsə o silinməyəcək. Biz heç kimin zövqü ilə işləmirik, istəyi ilə, arzusu ilə işləmirik. Onda versiyanı seçiriksə, mən seçirəm istəyib, amma silməmişim. Ürəklərində qalar, xəbər silmək olar. Bu xəbəri siləcəksənsə yazın. İstəyib, amma silməmişik. Razılaşıram. Çünki görmüşəm, mən də çox şey baş verib ki, sizə bir başqası üçün demişdim, silməmişdiniz. Bəli, silməmişdim. Zərfimiz bitdi, suallarımız da bitdi, veriliş də bitdi. Biz ama biz bitmədik, bizim enerjimiz bitmədi. Bitmirəm ki. Bir saat ərzində bizi izlədiyiniz üçün təşəkkür edirik. Biz zövq aldıq bir-birimizdən. Mən çox zövq aldım. Düşünürəm ki, siz də zövq aldınız. Bəlkə ürəyinizdən keçənləri demədik. Amma növbəti
buraxılışlarda biz yenə olacaq yer qoyuram ha. Daha qalmaqallı suallar ola bilər. Çox arzulu suallar, hə, istəyərdim olsun. Mən belə deyək də bu preparatdan istifadə edirəm depovitdən. Sənə də məsləhət görürəm. Mən istifadə edirəm. Sırf bu özəl tubun belə deyək də sponsorudur deyə demirəm. Bizə hətta əli boş buraxmır. Dolu-dolu gedirik. Bəli, mən hətta deyim ki, mən çox istifadə edirəm. Bu yaxınlarda da bitmişdi, almalıydım. Amma çox gözəl hədiyə gəldi, sevindim. Əgər sağlam qalmaq istəyirsinizsə, depovitdən istifadə edin. Çox sağ olun. Sağ olun. Sağlamlığınıza diqqət yetirin. Sağ olun.